kondisioneri qururlar sizdə yanda? Böyle yanır da, sisli olanda yandırırlar. Avtobusda bəzi onun kondisioneri qoşulur, bəzi də qoşulmur. Sərnişinlər desə də, yenə qoşulmur da, yəni bilmirəm, yəqin ki... Səbəb nə deyirlər? Səbəb ola bilər ki, müdiriyyət icazı verir, belə çox o belə deyiblər. Hazırda bayırda 29 dərəcə isti var. Amma bu istinin iki qatı məhz avtobuslarda var. Çünki bu nəqliyyat vasitələri saatlarla çöldə, günəşin altında qalmaq məcburiyyətindədir. Deyildi, demədi. Səhər çağı qoşuruq. İndi hal-hazırda da qoşuru vəziyyətləri işləyir. İndi sərin verir, vermir, onu vətəndaş özü bilər. Amma gəlib deyəndə də, qoşmayanda da deyirlər, qoşuruq. Elə vaxtı biri gəldi ki, söndürünəm, isti vırır, onu da söndürür. Yəni, hərə bir cür nə gəlir? Özünüz tənzimləyirsiniz. Təbii, özümüz dedən ki, vətəndaş nə deyir, biz də onu edirik. Yerüstü Nəqliyyat Agentliyindən də bildirildi ki, yay mövsümünün iyunun 15-dən başlamasına baxmayaraq, sərnişinlərin rahatlığını təmin etmək məqsədi ilə avtobusların bəzisində indidən havalandırma sistemləri işə salınıb. Nazirlər Kabinetinin 73 saylı qərarının çıxan irəli də gələn tələblərdə də məhz bu havalandırma sisteminin olması mütləq qaydada daşıyıcıların üzərinə düşən bir məsuliyyətdir. Qeyd edək ki, Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi tərəfindən daşıyıcılara yay mövsümü başlamazdan əvvəl xəbərdarlıq məktubları göndərilir. Eyni zamanda qeyd olunur ki, bu sistemlər bütün avtobuslarda olmalı və onlar işlək vəziyyətə mütləq qaydada gətirilməlidir. Odur ki, hər bir sərnişin havalandırma sistemi ilə təchiz olunmuş nəqliyyat vasitəsinin sürücüsündən kondisionerin qurulmasını və söndürülməsini xahiş edə bilər.